Deyirlər ki, valideyn olmaq asandır, valideynlik etmək isə çətin. Mütəxəssislərin növbəti buraxılışını müasir dövrdə valideyn olmaq və uşaqları tərbiyə eləməyə həsr eləmişik. Qonağımız isə sosial çıxışları ilə cəmiyyəti maarifləndirən, fəlsəfə üzrə fəlsəfə elmləri doktoru Mail Yaqubdur. Xoş gəlmisiniz Mail bəy. Xoş gördük Pərvan xanım. Xoş gördük. Mail bəy, müasir dövrdə valideyn olmaq çətindirmi? Çox çətindir. Niyə? O gün bir alim dostumla söhbət edirdim. Gözəl bir cümlə işlətdi. Deyir ki, müasir dövr valideynləri valideynlik etməyə qoymur. Niyə görə? Çünki rənglər çoxalıb, əyləncələr çoxalıb. Uşaqlar sərbəst olmaq istəyirlər, azad olmaq istəyirlər. İndi bu sərbəstlik, bu azadlıq görəsən onların xeyri nədir, yoxsa ziyanınadır? Məsələn, yeniyetmə yaşında bir övlad, qız, oğlan fərqi yoxdur. İstəyir ki, şəhərdə yüksək sürətlə motosikl idarə eləsin, skuter sürsün və bu adrenalin yaşadır ona, həyatdan zövq alır. Valideyn deyir ki, bala, bu sənin ziyanınadır, bu səni ölümə apara bilər. Deyir, yox, nə danışırsan, sən bilmirsən, mən bilirəm, indi yaxşı, nə edək? Konkret fakt. Baxın, o uşaqların adrenalin həvəsi ki, deyir ya, motosiklet sürsünlər, sürətli, skuter sürsünlər, o hansısa emosional bir boşluğu doldurmaq üçün yaranmır ki. Şübhəsiz elədir, şübhəsiz elədir. Uşaqda hiss çoxdur, enerji çoxdur, amma o böyük yaşda da ola bilərdir. Kimsə enerjisi çoxdur, deyir, mən hündür bir yerdən tullanmaq istəyirəm. Amma bunun ayağı əziləcək, ayağı sınacaq, başı əziləcək. Yəni, biz sırf ona görə ki, hisslərimizi boşaltmalıyıq və yaxud bir gəncdir, nə qədər olub Bakıda, Azərbaycanın müxtəlif bölgələrində yüksək sürətlə maşın idarə edir. Sərxoş vəziyyətdə oturur sükan arxasında maşın idarə edir və bununla özünü, hisslərini boşaldır. Deyirsən, əzizim, sən insanlara problem yaradırsan, cəmaatı ölümə aparırsan. Yəni, biz bilməliyik ki, cəmiyyətdə yaşayırıq. Bunun çox sadə bir misalı var, çox sadə. Məsələn, 2 dost, tələbə, bir otaqlı evdə yaşayırlar. Məsələn, deyirəm, bir otaqları var. Bunlardan biri istəyir ki, işıq yanılı qalsın, kitab oxusun, digəri isə istirahət eləmək istəyir. İndi hansı birinin sözü keçərildi? Bunlar bir konsensusa gəlməlidirlər, razılığa gəlməlidirlər. Konsensusa gəlməlidirlər. Hannah Arendt var, siyasi filosofdur, xanım, 70-ci illərdə, siyasi fəlsəfədə, Google Scholar'da ən çox istinad edilən ikinci adamdır. Michel Foucault'dan sonra. Onun gözəl bir sözü var. Deyir, siyasət konflikti konsensusa gətirmək bacarığıdır. Konsensus yəni razılıq. Ortaq məxrəcə gətirir. Razılıq. Konflikt isə hər öz sözünü deyir. Siyasət odur ki, siyasətçi odur ki, bu konfliktləri bir araya gətirə bilsin. Ailədə də elədir. Siyasətçi, ailə başçısı o şəxsdir ki, ailədəki konfliktləri konsensusa gətirə bilsin. Necə? 1001 dənə yolu var. Məsələn? Məsələn, övlad sözə baxmır. Neyim? Vurum, döyüm, acılıyım. Yox, tək yol bu deyil. Mən vursam, döysəm, acılasam, o evdən küsüb çıxa da gedə də bilər. O lap böyük faciə olar. Bəs neyim? Küsə bilərəm. Bu da bir yoldur. Mən səndən küstüm. Ramiz Rüşən məşhur şeiri. Get əlimi üzdüm səndən, getməsən dalaşarıq. Gəl ayrılaq, küstüm səndən, ölərəm, barışarıq. Bu
Bu da bir yoldur. Mən səni danışdırmıram. Cəzadır da. Müqəddəs kitabımızda bir ayə var. Qiyamət günü bəzi insanların cəzası belə olacaq. Tanrı onları danışdırmayacaq. Sözə bax. Onlardan kəlmə kəsməyəcək. Bu elə özü bir cəzadır. Mən bunu tətbiq eləmişəm, nəticəsini görmüşəm. Allah bütün balaları qorusun. Əlbəttə valideyn olmaq, bayaq siz dediniz verilişin əvvəlində, çətindir, bir bacarıqdır, hünərdir bu. Bioloji bir akt deyil. Uşaq dünyaya gəldi, mən valideynim, xeyr. Təlimlər almalısan, kitab oxumalısan, psixoloqları dinləməlisən. Təxminən bir ay bundan əvvəl bir xanım mənə yazdı. Bizim ailəyə yaxın olan bir xanımın rəfiqəsi idi. Onun vasitəsilə mənə çıxmışdı. Dedi ki, yoldaşımla gəlmək istəyirsən, görüşə. Mən də belə söhbətlərə çox vaxtım olmur. Sadəcə olaraq tanış idilər belə, yəni ailəmizin belə bir vasitə ilə dostu idilər. 2 uşaqlarını gətirmişdilər, 2 oğlan. Gəldilər, xanım müəllimdir, həyat yoldaşı da iş adamıdır, biznes adamıdır. Mən o qədər ləzzət aldım, gördüm nə qədər əsillər bunlar öz uşaqlarının üstündə. 2 oğlan idi. Hətta bəzən hiss elədim ki, hətta aşırlar o. Dedim ki, bu qədər də ehtiyac yoxdur, əsib coşmuyor, bu qədər də yox. Əladır, məsuliyyət hiss eləyir. Mən biri də var, atır uşağı, çıxdı getdi. Azadlıq vermiş. Çıxdı getdi. Olmaz. Uşaq xeyrini, şərini, yaxşını, pisini valideyn kimi dərk eləyə bilməz. Müasir psixologiya da bunu belə deyir. Bəli, müasir psixologiya haqlı olaraq deyir ki, valideynlər uşağı sıxmamalıdırlar. Amma acılamamalıdırlar, təhqir etməməlidirlər uşağı. Məsələn, mən öz ailəmizdə bunu heç vaxt görməmişəm. Heç vaxt. Bəlkə ona görədir ki, çox rahat danışıram, təlimlər keçirəm. Bəlkə ona görədir, heç vaxt sıxılmıram. 5 yaşım olanda evə qonaq gəlirdi, mən də gəlirdim, böyüklərlə masa arxasında otururdum və mənə heç vaxt deməyib ki, sənin 5 yaşın var, 6 yaşın var, çıx get buradan. O sözü mənə deməyiblər. Mən 5-6 yaşımda olanda da elə bilirdim, mənim 20 yaşım var. Mən də tam hüquqlu, bərabər hüquqlu bir ailə üzviyəm, süfrənin bir ətrafında olan bir vətəndaşam, insanam. Mən də müdaxilə eləmək haqqım var, sual verirdim qonağa, yekə-yekə suallar verirdim, məsələn. Və bu da təbii qarşılardı. Düzgün yol budur, əla, gözəl, amma bu o anlama gəlmir ki, uşağı tam sərbəst buraxasan. Xeyr, əzizim, bu biz nəyə bənzir? Deyib, bir adam damın üstünə çıxdı. Dedilər, get arxaya, biraz get, o tərəfdən düşdü. Yox, ifrat, təfrit, maksimum, minimum, bunların ortasında olmalıdır, gəlişməlidir. Və bu siyasəti, bu bacarığı valideyn tətbiq eləməlidir. Hardan öyrənməlidir valideynlər? Ailə institutumuz yoxdur. Gözəl sualdır, deyim. Bir gənc mənə yaxınlaşdı, keçən ilin söhbətidir. 33 yaşında saç ustası öz rayonumuzda. Olan Bakıda işləyir. Getmişdim valideynlərimi görməyə. Orada rastlaşdıq rayonda. Mənə dedi ki, müəllim, bir Türkiyəli psixoloq var. Adını da dedi. Mən ona qulaq asıram. Nə qədər həyatıma düzən vermişəm. Biraz sevindim, biraz da narahat oldum. Niyə Türkiyə qulaq asır? Türkiyə bizim qardaşımız deyə. Təbii ki. Amma narahat oldum ki, bəs bizim özümüzdə niyə yoxdur? Bu qədər savadlı adam, bu qədər psixoloq. Açdım o psixoloqun çıxışlarına baxdım, 10 dəqiqəlik çıxışlar edirdi. Baxış sayda o qədər də çox deyildi. İndi bizdə də var, şükür Allaha başlayıb. Məsələn, mənim çıxışlarıma da nə qədər baxanlar var. Çox şükür, yəni naşükür etmirəm. Amma çox olmalıdır bu. Mən bəzən savadlı insanlarla rastlaşıram Azərbaycanda. İlahi, ürəyimi çıxardıb vermək istəyirəm ona. Nə qədər savad, nə qədər dərinlik, gözəllik. Amma danışmırlar. Danışmırlar da. Mahir bəy, bir şey vurğulayım. Baxın, bax deyir sizə Türk psixoloqa qulaq asdı və onu tətbiq elədi.
bizimkilərdə niyə o alınmır? Mənim zənnimcə belədir. Bilirsiniz, bizdə bəzən olsun psixoloqlar, olsun ziyalı mı deyək, fikir adamları mı deyək, fikri söyləyirlər, amma əməllərinlə söylədikləri üst-üstə gəlmir. Və Azərbaycan da elə də Türkiyə qədər böyük bir ölkə deyil. Hamını tanıyır. Nəticə olaraq onun əməli ilə söylədiyi üst-üstə gəlməyəndə, onun söylədiyini kim özünün həyatına tətbiq eləyə bilər ki? Yaxşı, amma bir söz deyim sizə. Baxın, söhbət kimdən gedir? Ziyalı, savadlı bir adam. Fəhmli, dərkli, savadlı bir adam. 28 yaşında bir gənc. Bakı Dövlət Universitetinin müəllimidir. Adını unuttum. Yoxdur da mediada, ona görə görürsünüz. Gəldi, siyasi beynəlxalq münasibətlərdən danışdı. Beynəlxalq münasibətlər üzrə mütəxəssisdir. Pərvanə xanım, kef elədimi? Yaxşı, bu bir ziyalıdır da, 28 yaşı var özdə. Danışır, fəhmlidir, dərklidir. İndi 50 yaşda ola bilər, 60 yaşda ola bilər. Sözümüz var, sizin sualınıza cavab verəcəm. Ziyalı, savadlı iki cürdür. Bir, həm də iş adamıdır, dövlət məmurudur, ya da ki, sadəcə müəllimdir elə. Kasıb həyatını yaşayır. Azərbaycanda da ki, universitet müəllimləri kasıbdır da. Təəssüflər olsun, təəssüflər olsun. Ümumən müəllimləri şamil edir. 90%. Təəssüflər olsun ki, bizdə ali təhsilə dəyər yoxdur. Yaxşı. İndi biz adətən nə vaxt irad bildiririk? O vaxt irad bildiririk ki, bu ziyalıdır, yaxşı da kitablar yazıb. Amma filan dövlət məmuru kimi rüşvət alıb. Bunun sözü ilə əməli üst-üstə düşmür. Və yaxud iş adamıdır, işçilərinə yaxşı maaş vermir. Burada irad bildirmək olar da. Amma o adam ki, sadə müəllimdir, da mən gedib onun həyatını niyə, şəxs həyatını qurdalayıram ki? O müəllimdir, indi şəxs həyatdan hamı röşən demişən, heç kəs qınamasın, yoldur, nə olar, hamının eybi ola bilər də. Heç kim imam peyğəmbər deyil ki, onun iradı ola bilər. Misal üçün, mən Mail müəllim, adətən asta maşın sürürəm. Onu bəzən siz mənə elə bir vəziyyətdə görə bilərsiniz ki, arası tələsirəm, falan. Dayanmadan siqnal verirəm. Kim oldun deyir, müəllimə yaraşmır bu. Bu söylədən aşamaq kimi cəmaata danışır. Amma müəllim, indi olur da müəllimin də belə şey. Amma siz mənə onu bağışlamayacaqsınız ki, gedim cəmaatın cibindən oğurluq eləyim. Onu mənə bağışlamazsınız. Görürsünüz da bu olmadı da. Siqnal verməyə bağışladıq sənə. Amma da oğurluğu yox. Büdcədən oğurluğu yox. Və yaxud kimisə cibindən oğurluğu yox. İndi bax, məsələ budur. Sözü ilə əməli üst-üstə. Mən deyirəm ki, belə yanaşsaq, o danışmaq istəyənləri də hönküdəcəyik. Bu danışsınlar. Danışan ziyalı bizdə çox azdır, əzizim, çox azdır. Fəhmli, savadlı çoxdur. Danışan azdır. Elə problem də bilirsiniz nədədir? Onların danışmamağının səbəbi də uşaqlıqdan qaynaqlanır da. Bax, bayaqlan dediniz ki, mən gəlirdim, böyüklərlə bir masada otururdum və fikrimi, sualımı açıq şəkildə verirdim. Amma gəlin görək, lap elə müasir də, əvvəl də Azərbaycan ailəsi o cürmü formalaşıb? Həmişə uşaqları susturmurlarmı? Sakit durub böyüyün yanında... Bir səbəbi odur, bir səbəbi xarakterdir, ümumiyyətlə. Danışmağı çox sevmir də. Aram adamdır, sakit adamdır. Məsələn, mən danışmağı sevənəm. Bir səbəb də odur. Keçən dəfə, bir neçə ay bundan qabaq, Qızılbaşlar Ensiklopediyası adında bir kitab çap olmuşdu. Akademiyada bunun təqdimatı idi. Getmişdik. Akademiyanın prezidenti orada idi. Aqil Şirinov var. Aqil müəllim çox gözəl filosofdur. İlahiyyat İnstitutunun rektoru. Bir neçə nəfər çıxış elədi, Aqil müəllim də çıxış elədi. Kərim Şurov, Kərim müəllim var. Tarix İnstitutunun rəhbəri, akademiyanın. O qədər gözəl danışdılar, ruhum dincəldi. Çıxışdan sonra Aqil müəllimə yaxınlaşdım. Deyirəm, Aqil müəllim, siz çox savadlı insansınız, alimsiz. Danışın da, danışın, qoy biz sizdən öyrənək. Danışın, indi YouTube dönəmidir, internet dönəmidir, sosial şəbəkələr dönəmidir. Danışın, öyrənin, bir telefon var, qoy, danış. Bizdə təəssüflər olsun ki, bu ənənə formalaşmayıb. Bir səbəbi də var, bu da bizim keçmişimizdən gəlir, tərcitməliyik bunu. Çox danışan adama deyirlər, çox danışmayı, sən özün nəsənə güyə. O danışan adamlar ondan qorxurlar.
Yadımdadır, çoxdan söhbətidir. 2005-ci, 2006-cı illərin söhbətidir. Mən o vaxt Space-də bir veriliş var idi, bir kitab ora çıxmışdım. 20 il bundan qabaq, 21 il bundan qabaq. Sonra bir nəfərlə söhbət edirdim. O bir nəfər ustad idi, müəllim idi, çox savadlı adam idi. Mən ona dedim ki, mənim siz də çıxın da efirə. Çox savadlı adamsınız axı. Qayıtdı mənə dedi ki, ay müəllim, mənim atam filan yerdə işləyib. Ola bilsin nə vaxtsa cəmaatı incidib. Mənə deməzlər ki, bu kimdir, filan kəsin olsan da sən. Görün, haralara qədər fikirləşirlər. Bura qədər də lazım deyil, əzizim. Sən bir şeyi bilirsənsə, əlindəkini ona çatdır. Vəssalam, burada şərtlər çoxdur, ha. Burada şərtlər, natiqliyin şərtləri çoxdur. Şərtləri də, məqsədləri də çoxdur. Şərtləri çoxdur. İndi o barədə başqa bir veriş hazırlayarıq. Necə danışasan, hansı formada danışasan ki, insanlar səni dinləsin. Ən vacib şərtini deyim. Ən vacib şərt odur ki, danışan adam özünü göstərmək üçün danışmamalıdır. Özünü unutmalıdır ümumiyyətlə. Vəssalam. Özünü unutmalıdır. Elə bir əlində pul var, qarşındakı insanda o pula möhtacdır, ehtiyaclıdır, xəstəsi var. Sən bu pulu ona çatdırmalısan. Bu pul da sənin pulun deyil. Bir nəfər verib, apar filan kəsə çatdır. Vacib deyə bu gün xəstəsi əməliyyat olacaq. Mənim vəzifəm nədir? Bu pulu aparım, çatdırım o adama. İndi gəlirəm, o adamın qabağında başlayıram özümü göstərməyə. Üzr istəyirəm ifadəmi görə, farmazonluq eləməyə. Yeri yoxdur ya burada. Adama deyirlər ki, əzizim, bu pul sənin deyil ki, əmanət də əlində, çatdırmalısan. Danışan adam öz nitqini, bacarığını, istedadını, Tanrının əmanəti bilməlidir. Bunu çatdırmalısan insanlara. Bəli. Başqa hərəkət eləmə. Unut özünü. Fəda elə, yandır özünü, yandır. Eyni ilə də valideyn olmaq da belədir. Valideyn olmaq da belədir. Özünü yandırmalısan. Özünü yandırmalısan. Valideyn olmaq da belədir. Qürur. Əzizim, nə qürur? Mən demirəm, uşaq valideyni təhqir eləsin. Yox, amma valideyn uşağa, öz övladına isbat eləməlidir ki, mən sənin qarşında özümü unutmuşam, yanıb yaxılıram. Bunu uşağına isbat eləməlidir, sübut eləməlidir. Ondan sonra uşaq onu qaytaracaq, o zəhməti. Bizim bir professorumuz var idi, deyirdi ki, uşaq vaxtı uşağınıza ağalıq verin. Onu ağa edin, ağa böyük, böyük, dəyərli. Verin, narahat olmayın. O böyüyəndən sonra sizə o ağalığı qaytaracaq, o sizə ağa eləyəcək. Çox gözəl fikir olubdur. Müəllim, bax, valideynlər valideyn olmaqla yanaşı, həm də uşağın ilk müəllimi sayılırlar, ilk psixoloqu sayılırlar, ilk dostu sayılırlar. Müasir valideynlər bunu dərk edirmi görəsən? Həqiqətən də uşağın ilk müəllimi, ilk dostu, ilk psixoloq. Bu sıranı daha da artırmaq olar. Ola bilirlərmi? Həm də uşağın ilk problemi də olurlar axı. Bəli. Bəli. Valideyn uşağının problemi ola bilər, problemi də ola bilər, psixoloqu da ola bilər, müəllimi də ola bilər, həmdəmi də ola bilər. Burada ən vacib məsələ, müasir valideynlərimiz necədir? Biz deyək ki, hamısı səhv yoldadır, onu da deyə bilmirik. Amma bizim dəqiq statistikamızda yoxdur. Azərbaycanda hansı sosioloq, hansı sosioloji mərkəz gedib, bütün Azərbaycan valideynləri, bu qeyri-mümkün bir şeydir. Uzaqbaşı 200, 300, 500 valideyni biz... Baxışda görünən bir mənzərə var. Bəli. Amma müşahidələr onu göstərir ki, təəssüflər olsun, xoşa gəlməz hallar var. Gəlin ondan danışaq ki, necə edə o xoşa gəlməz hallar olmasın. Bayaq dediyim kimi, ən vacib məsələ valideyn övladı qarşısında o yersiz qürurunu tərk etməlidir. Yersiz qürurunu tərk etməlidir. 2019-cu ilin mart ayının 17-si idi. Bizim dəyərli dostumuz Təbriz Hacınski
mükəmməl pedaqoq layihəsi təşkil eləmişdi opera studiyasında. 7 müəllim danışacaqdı, 600 nəfər iştirakçısı vardı orada. Azərbaycanın müxtəlif bölgələrindən gəlmişdilər. Universitet müəllimləri də vardı. Xanımlar həmişə kimi maşallah çoxluq təşkil edirdilər. Çünki çox aktivdirlər ictimai məsələlərdə. Azərbaycanda bu çox sevindiricidir. Mən orada bir cümlə işlətdim. O çıxış var, mənim YouTube kanalımda var. Pedaqoqun etikası başlığı ilə. Mən dedim ki, müəllim şagirdin ayağının, ayaqqabısının tozunu da yeri gəlsə silə bilər. Bəziləri etiraz edirlər. Dedilər ki, sən müəllimi lap aşağı indirdin, çox etiraz edirdi. Dedim, yox əzizim, necə ki valideyn öz uşağına xidmət eləyəndə onun məqamı kiçilmir, əksinə ucalır. Müəllim də valideyn kimidir mənim üçün. İkinci valideyndir. İndi, bax, əsas problemlər hardan qaynaqlanır valideyn-övlad münasibətlərində? Onu tapmaq lazımdır. Necə düşünürsünüz, hardan qaynaqlanır? Ən birinci problem uşaq ailədə sevgi görmür, istilik görmür. O istiliyi kənarda axtarmağa başlayır. Ya bəzən o cür ola bilər, bir forması budur. Bir forması budur. Zəhrimar, azar, təhqir, aşağılanmaq uşaq vaxtından. Psixologlar deyir ki, filosoflardan bunu mən oxumuşam. Qundaqda olan, beşikdə olan uşağa belə acıqlanmayın, başa düşür. Təsəvvür edirsiniz. Biz 5 yaşında uşağa deyirik ki, səndən adam olmayacaq. Kəs səsini, zəhrimar, azar. Hətta ana bətnində olanda da deyirlər ki, uşaq ananın keçirdiyi hər bir sən onu zəhərləyirsən, əzizim, heç bir vəzhlə uşaq təhqir oluna bilməz. Biz idarəçilik psixologiyası dərsi deyirik şirkətlərə. Orada tənqidin 2 dənə forması rədd edilir. Bu tənqid deyil. Biri budur. Müdür çağırır işçisini, deyir ki, son vaxtlar sənin hərəkətlərin mənim xoşuma gəlmir. Bu ümumidir. Belə tənqid olmur. İşçi nəyi səhv eləyib? Bunu bura qoymalıdır, qoy bura. Onu denən, konkret onu denən. Faktidir. Son vaxtlar nəsə xoşuma gəlmir səni, belə tənqid olmur. Bu bir, bu olmaz. İkinci, tənqiddə yasaq, qadağan. Təhqir. Səndən adam olmadı da, müdür işçiyə deyir. Bu olmaz. Səhv eləyib, ən son dirəniş nöqtəsi nədir? İşdən çıxart. İşdən çıxartdığın insanı da təhqir eləmə. Təhqir eləmə, üzr istəyirəm. Bu mədəniyyətsizlikdir. Bəzi universitet rektorları var, müəllimləri ilə konfliktlər olanda onu təhqir eləyirlər. Güya ziyalıdırlar özdə. Bunların ziyanın Z hərfindən heç xəbərləri yoxdur. Bildiniz necə? Bu valideynlərə də aiddir, müdürlərə də aiddir. Sən uşağını təhqir edəməzsən, travma qalır onun zehnində. Ən səviyyəsiz hərəkətləri eləyən uşağı da təhqir etmək olmaz. Cəmiyyət içərisində elənən tənqid elə təhqirə bərabərdir. Əlbəttə, təhqirə bərabərdir. İndi bu məsələnin bir tərəfi, bir forması budur. Evdə istilik görmür, təhqir görür, gedir başqa yerdə bunu axtarır. İkinci, ola bilər, hər şey yaxşıdır evdə, qayğı da, amma uşağın xarakteri belədir ki, darıxandır, sıxılandır, depressivdir. Ata bunu, valideyn bunu, ata-ana bunu bilməlidir, vəziyyəti analiz eləməlidir. Problem yoxdur, valideyn tərəfindən problem yoxdur. Amma uşağın özünün xarakteri belədir. Onu ya idmana aparmaq, ya hansısa bir məşğəliyə qoymaq, hansısa, bunu eşidirik Amerikalı biznesmenlərdən, ən böyük biznesmenlər belə uşağını deyir, yeniyetməli yaşından 13 deməzdik, bir 15, 16, 17. Məsələn, tələbə olurlar universitetdə, aparırlar, qoyurlar hansısa bir restoranda, ofisiant işləyir. Niyə? O yersiz qururunu əritsin. Mənim atam milyonerdir, arxain olmasın, özü həyatın yolunu öyrənsin, münasibətləri, ünsiyyəti öyrənsin. Özü sabah sənin atan müflisləşə bilər, onda sən nə edəcəksən? Sən özün həyatın yolunu öyrən müstəqil. Bax, bütün hallar yenə də qayıdır
valideynin savadına, bacarığına. Yaxşı, valideyn savadsızdır, bacarıqsızdır. Niyə? Əzizim, aç YouTube-u, bir axtarış apar orada. Nə qədər Azərbaycanda yoxdursa, Türkiyədə var. Bizim dildə danışırlar da, ingiliscə danışmırlar ki, orada qulaq as. Kitab oxu, Azərbaycan dilində tərcümə olunur da bu dəqiqə kitablar. Kitab oxu, kitab oxuya bilmir, axı çətindir. Instagram qoymur, TikTok qoymur, sinədə qeybət eləmək, onun bunun talınca danışmaq, uşaq yaddan çıxır. Amma valideyn bilməlidir ki, vətəndaş böyüdür. Bunu demişəm başqa bir efirdə, bizim dəyərli müdürümüz Pərviz müəllim Qasımov deyirdi, Arazın idarə heyətinin üzvüdür. Deyirdi ki, neçə illər qabaq Azneft meydanının yaxınlığında iş yerim idi. Səhər saat 7-də, 8-də hər gün maşını yuxarıda saxlayırdım. Görürdüm bir ahıl kişi yeri süpürür. Deyirdim, bir gün dedim ki, dayıcan nə iş görsən? Dedi ki, gəlib gedənlərin yolunu təmizləyirəm. Öz işinə şəxsiyyət verir. Kimlik verir öz işinə. Valideyn öz işinə kimlik verməlidir. Bir var deyirsən ki, uşaqdır da, böyüdürəm də. Yox. Mən cəmiyyətə vətəndaş böyüdürəm. O məsuliyyəti hiss eləməlidir. Məsuliyyətdəsinicə vətəndaş böyüdürəm. Mən müqəddəs işlə məşğulam. Azərbaycanda dəfələrlə bu söhbət olub, bəzi ölkələrdə bu var. Mən də demişəm öz fikrimi. Estağfurullah, mən kiməm? Yəni bir müəllim kimi də. Evdar xanımlara ştat açılsın. Bəli. İş görür. Səhərdən axşama qədər. Paltar yuyur, yemək bişirir, uşaq saxlayır. Ən çətin, ən məsuliyyəti iş elə o görür. Evdar xanım görür. Öz məsuliyyətinə zəhrimar azlar demək olmaz, təhqir etmək olmaz, uşağa travma yaşadırsan. Mənim yadımdadır, 4-5 yaşında, 3 yaşında hətta evdə birinci il bizlə qalırdılar. Bibilərimin mənə olan sevgisi, qayğısı mənim yadımdadır, hərəkətlərim yadımdadır. Onu görməyində onları çox sevirəm. İkinci anam kimi, çox sevirəm. Hər dəfə rayona gedəndə gedirəm, baş çəkirəm. Nə bilim, çox sevirəm. Bu elə belə deyil, bu psixologiya, bu davranış, nağıl deyil, əzizim. İnsan münasibətdən, ünsiyyətdən təsirlənir. Ola bilər bir nəfər 10 il bundan qabaq bizə bir çəp-çəp baxıb, yadımızdan çıxmır. İnsan yaddaşı dəhşətdir. Uşaq vaxtı o qədər acıqlanırıq ki, uşaqlarımıza o yaddaşa həmin o hisslər həkk olunur və sevgimizi artıq göstərəndə də bizim o acıqlanmağımız, indi bax özünüzdə misal çəkdiniz ki, bibilərimlə münasibət daha sıx yadda qalıbdır. Çünki kənar ikinci, üçüncü dərəcəli qohumlar bizə sevgini daha çox göstərir, amma qadağanı az qoyurlar. Amma öz doğmalarımız nəyin səhv, nəyin düz olduğunu daha yaxşı bilirlər və qadağaları daha çox qoyurlar, daha çox acıqlanırlar. O da təbii ki, bizim o yaddaşımıza həkk olur. Aydındır. Yox, valideynlər də elə o bibi kimi ola bilərlər. Yəni, mən valideynlərimdən də o sevgini görmüşəm, yəni. Görmüşəm, bayaq dedimi, evə qonaq gələndə atam heç vaxt qadağan... Amma belə deyil də, təəssüf ki. Yəni, belə olmalıdır da. Qurban olun valideynlərimizə, onların əllərini öpürəm. Azərbaycan valideynləri fədakardır. Mükəmməl. Amma bu belə olsa, bu formada olsa, mən 100% əmin edirəm ki, o uşaqlar böyüyəndən sonra valideynin o təbəssümünü, mərhəmətini onlara qaytaracaqlar. Mütləq qaytaracaqlar. Bir də müasir dövrün problemlərindən biri də müqayisə eləməkdir uşaqları. Təəssüf ki, lap kiçik yaşlarından, indi də elə ərəfəsidir deyənə, orada misal çəkim ki, ali məktəbə qəbullar da başlayıbdır və bu müqayisələr hədsiz bir vüsət alıbdır. Olmaz, valideyn dəfələrlə bunu deyiblər psixologlar. Valideyn uşağına inandırmalı deyə, demək yox. Bir var deyirəm elə belə, uşaq görür ki, mən bunu dilucu deyirəm, qəlbimdə elə düşünmürəm. Amma valideyn bütün varlığı ilə inandırmalıdır övladını ki, sən ali məktəbə çalışırsan, əla, gözəl,
əgər istədiyimiz balı toplamasan da, sən yenə mənim balamsan, əzizimsən. Bunu inandırmalıdır. Uşaq o cəhətdən rahat olmalıdır. İncaran olmamalıdır. Bunu da son bir ildə yox da, elə məktəbin 1-ci sinifinə başlayandan təlqin eləmək lazımdır. Bəs necə? Nəinki uşağa, hətta özümüzə də valideyn olaraq özü inanmalıdır ki, perfeksionizm inandırsın. deyilən bir xəstəlik var da, bunu tədqiq edirlər bir problem kimi, xəstəlik kimi. Nədir perfeksionizm? Xanımlarda da var, kişilərdə də var. Ən gözəl paltarı geyinir, deyir, yox, çirkin görünür. Vasvasılıq gedir də bu. Onun bir forması da budur. Valideyn uşağı haradasa görmək istəyir. Tutaq ki, dostlarına sübut eləmək istəyir ki, mənim övladım 600-dən çox bal topladı. Və bunu yüklür uşağa. Uşaq yazıq deyil. Sən öz istəyini tətmin eləmək istəyirsən. Bunu yüklürsən uşağa. Rahat bıraq da uşağı. Qoy yaşasın da həyatını, yazıq deyil. Gah damın bu tərəfindən düşürük, tam sərbəst buraxırıq. Tam sərbəst. Gah da damın o tərəfindən sıxırıq. Yox, belə eləməlisən, belə eləməlisən. Mənim arzum var, sən həkim olasan. Həkim olmaq istəmir. Mən arzu eləmişəm ki, sən filan kəslə ailə qurasan. Ondan ailə qurmaq istəmir də. Sevmirlər bir-birini. Ona görə bu perfeksionizmdən qurtarmaq lazımdır. Daha ağıllı, rasional qərar vermək, məntiqli qərar vermək. Cəmiyyəti də uçuruma aparan məqamlardan biri məsələ müqayisə eləməkdir. İstər yaşam tərzini. Müqayisə, filan kəsin sonan uşaqları. Bizdə sonan uşaqları. Xalqın uşaqları. Xalqın uşaqları. Hə, xalqın uşağı belə oldu. Xalqın uşağı elə oldu. Qətiyyən sevmirlər uşaqlar. Bizdə hərdən ailədə olur, hərdən bir çaşırıq. Elə beləyə dilucu ikinci uşağı, oğlanı müqayisə edilir, misal bir oğlu ilə əsəbləşir. Deyir ki, məni heç kimə müqayisə eləməyin. Görəm o haqlıdır. O haqlıdır. Niyə lazım deyir? Biz nəticə almaq istəyirik, yoxsa uşağı incitmək istəyirik. Bizə nəticə lazımdır, əzizim, müsbət nəticə. Tədqiqatçılar deyir ki, bu yol deyil də. Bu yol deyil. Yaxşı, biz bütün hamısını elədik, yenə də nəticə vermədik. Vermədi də, neyini? Özümüzü öldürək. Bütün psixologların dediyini hamısını elədik, yenə də nəticə vermədi. Mümkündür. Nə eləməliyik? Heç nə. Əlimizdən işlət gəlir. Digər qapını açmalıyıq da. Bəli. Yəni da o bizlik deyil ki, da bizdə. Amma bizim üzərimizə düşənləri eləyək də. Eləyək, ondan sonra nə ola? Robert Cialdini'nin deməli təsir psixologiyası kitabında belə bir ifadə var ki, başqasına təsir etmək istəyirsənsə, ilk növbədə özünü ona sevdirməlisən. Məncə elə biz ondan başlamalıyıq ki, özümüzü sevdirməliyik uşaqlarımıza ki. 84-cü ildə çapılıb. Mən o kitab üzərindən 3 saatlıq təlim keçmişəm. Təsir psixologiyası YouTube kanalımda da var. Robert Cialdini. Mükəmməl kitabdır, möhtəşəm kitabdır. Sevdirməlisən özünü. Təsir etmək istəyirsən. Ömür boyu 1 manat qardaşın balasına pul xərcləməmsən, güya əmisən. Bacın balasına pul xərcləməmsən, güya dayısan. Deyirsən ki, məni niyə sevmir? Sən niyə sevməlidir? Amma maddiyyata bağladı. Söhbət maddiyyatdan getmir. 1 manat maddiyyat deyil ki, 1 manat hamının gücü satır da. Bir dənə dondurma da alıb verə bilməmsən. Sevgini qucaqlamaqla da göstərməlidir. Aydındır, ya başa düşürəm. Yox, imkanı olan adam özünü aldatmasın. İmkanı var, amma sevgini qucaqlamaqla göstərmək istəyir. Bu aktyorluqdur. Heç kimi aldatma. Sənin imkanın varsa, maddi dəstək ver. Onda sözünüzdən belə çıxır ki, maddi imkanı yetərli qədər olan valideynlər uşaqlarına hər şeylə təmin edirlərsə, deməli sevgilərini göstərirlər. Elə problemlər bir çox hallarda buradan da qaynaqlanır. Əziz Pərvanə xanım, əzizim, elə deyil. Valideyn imkanlıdırsa, sevgilisini göstərməyin yollarından biri də uşağına pul xərcləməkdir. Mən multimilyarder bir adamla söhbət eləmişəm Bakıda. Uşağı xaricdə təhsil alır. Dedim, yayda gəlmişdi. Dedi, yox. Dedim, niyə? Dedi, iş tapmışdı, işləyirdi.
Nə gözəl. Bayaq da dedim. Xeyr, gözəl deyil. Gözəl deyil bu. Bu gözəl deyil. Bu xəsisdir bu adam. Xəstədir. Belə valideynlik olmur. Belə valideynlik olmur. 100% o uşağın qəlbində həmin bu atıya qarşı sevgisizlik var. Hətta nifrət var. Buna əmən, yox. Hər şeyin öz yeri var. Hər şeyin öz yeri var. Mənim imkanım var. Getmişəm bir xəstəni yoxlamağa. İmkanım var. Xəstəyə dua edirəm. Kimə aldadırsan, İmkanın var, dəstək ver, maddi əl tut. Bilirsiniz necədir? Həyat aktyorluq üzərində qurulmur. Ciddi iş üzərində qurulur. Nə qədər görürük həyatda uğurlar, nailiyyətlər, texnologiyalar. Bunlar ciddi adamların məhsuludur, aktyorların yox. Təbii ki. Aktyor getsin, başqa yerdə oynasın. Amma bəzən elə o aktyorluğu da maddiyyat hesabına eləyənlər olur axı. Bunda Necə? Deyin. Məhz vəsaitini xərcləyirlər. Hamı deyir ki, bu yaxşı adamdır, amma elə olmur əslində. Aydındır. Mən sizə bir söz deyim. Pandemiya dönəmində bəziləri vardı, bu işi görürdülər və çəkib paylaşırdılar. Sonra da tənqid edirdilər başqaları ki, niyə çəkib paylaşırsan və s. və ilə axır. O yardım olunan adamların üzü göstərilməməlidir şübhəsiz. Amma mən deyirdim ki, yaxşı örnək göstərir də, heç olmasa. Məsələn, mən onu eləsəm çəkib göstərmərəm, o şübhəsiz. Amma kimsə gəlib çəkib göstərirsə, yenə yaxşı örnək göstərir də. Qoy başqaları da bir dərs alsınlar. İnsanlar da pisi tez götürür də, problem orası da. Yəni, mühakimə eləyəndə də biz o pis tərəfə mühakimə eləməyək də. Bunun niyyəti pisdir. Özünü göstərmək istəyir. Əşi də eləyir də, qoy eləsin. Mənə lazımdır ki, düğün açılsın orada. Mənim, bayaq siz də o valideyni, imkanlı valideyni qınadınız axı. Bax, həm də dediniz ki, uşağa müstəqillik verməliyik, biraz işlə təmin olunsun və müstəqil həyata atılsın. Eyni zamanda da o valideyni qınayırsınız ki, o öz vəsaitini xərcləmədi, amma uşağı orada işlədi, valideyn sevgisizliyinə. Uşaq 9 aydır valideyndən uzaqdadır. 9 aydır. Yox, 9 aydır uzaqdadır. Bizim nə qədər ömrümüz var? 30-40 il 50 il ömrümüz var da. 3 ay, 2 ay yayda fürsətli gəlib uşağını görsün. Orada uşaq gəlmir. Bu deməkdir ki, bu valideynin övladına sevgisi yoxdur da. Bu deməkdir. Valideyn də istəyirsə o getsin görsün də. Demək ki, valideynin də övlada sevgisi yoxdur. Məsələn, orada mən onun tərəfində deyiləm ki, yox, getsin, o müvəqqətidir, göndərirlər 3 ay, 5 ay, göndərirlər. Yoxsa ki, uşaq əziyyət çəkir orada, əzab çəkir. Yoxsa müstəqil olmalısın, onun adı xəsislikdir. O adamları mən tanıyıram, o tip adamları. Özlərinə də paltar almırlar onlar, əyinlərinə. Bunların qibləsi, ibadəti, Allahı puldur. Bunlar pul xəstəsidirlər. Bilirsiniz, o başqa bir xəstəlikdir. İndi qayıdırıq valideyn övlad münasibətindən, görün nə qədər burada mövzu var, nə qədər söz var, saatlarla danışsaq yenə də bitməz. Valideyn övladına sədaqətini göstərməlidir, sübut eləməlidir. Övlad da bunu bilir. Uşaqlar çox ayıq-sayıqdılar, bilirlər, dərk edirlər. Göstərməlidir ki, mən səni sevirəm. Mən səni sevirəm. Hansı əməlindən, məsələn? Maddi, yox, hər şeydə. Maddi, mənəvi, psixoloji. Ola bilər, maddi dəstək verir, amma mənəvi dəstək vermir. O da ola bilər. Təhqir edir. Elələri də var, təəssüflər olsun. Mahir bəy, baxın, uşaqlarla işləyəndə görürük ki, uşaqlar öz istəklərini müstəqil şəkildə dilə gətirə bilmirlər və yaxud da formalaşdıra bilmirlər. Bunun qaynağı valideyn müdaxiləsidirmi və yaxud da ki... Mütləq. Baxın, mən sizə bir söz deyim. Biz danışmağı uşaq vaxtından necə öyrənirik? Məşqlə. Məşqlə. Bu təcrübə deyəsən var. Düzdür, bu təcrübə çox acı təcrübədir. Yəni, heç bir adam buna gedə bilməz. Uşağı aparasan tək yaşayan meşədə. Tək. Heç bir insan olmuyor. O necə dil açacaq, necə danışacaq. Yəqin ki... Nümunələr var, Tarzan, Mauqli... Biraz da əfsanələrdir və s. və ilə axır. Biz danışmağı necə öyrənirik? Məşqlə.
Əzizim, bəzi insanlar görürsəni danışa bilmirlər. Bilirsiniz niyə? Çünki danışmayıblar. Əvvəldən deyiblər ki, kəs səsini. Sən uşaqsan. Ayşə, qaç get buradan. Onun içində bir qorxu yaranıb. Birdən mən danışaram, mənə gülərlər. Universitetdə tələbələrə dərs keçəndə 30-40 nəfər tələbə deyirdim ki, dostlar, bura axırıncı dayanacaq deyə dərs. Bax, bura bakalavr pilləsi özdə. Axırıncı dayanacaqdır. Burada siz özünüzü yığmasaz, formalaşmasaz, bundan sonra işə atılırsınız. İş həyatı başlayır. Burada deyirdim, danışın, qoy sizə gülsünlər, eybi yoxdur. Sinif yoldaşınız gülsün məsələn, yersiz sual verin deyirdim, amma danış. Çox danışsan, problem yoxdur, mən biraz alacam, qarşısını alacam, eybi yoxdur. Var o gündəndir ki, danışmırsan heç. Heç danışmırsan. Olmaz belə. Danış, çox danış. Demirəm, həddindən artıq yersiz danış cəmaatı bezdir, yox. Amma danış da. İstedadın üzrə çıxsın. Təəssüflər olsun ki, bizdə hələ də bəzi müəllimlər, bizim bir professor var, deyir ki, bu bəzi sözü, ifadəsi xilas edicidir, bəzi. Bəzi müəllimlər hələ də universitetdə də, orta məktəbdə də uşaqlara imkan vermir danışsın. Danışmır. Niyə danışmasın? Nə olacaq? Təhqir eləmir ki, aşağılamır ki, sual verir də sənə. Ya bilirsən, bizim bir müəllimimiz var bu universitetdə, deyir ki, sual verin. Bilsəm, əlhəmdülillah, cavab verəcəm. Cavabını bilməsəm, dayanırdınız, sağa baxır, sonra deyir ki, yenə də əlhəmdülillah. İndi başqa variant yoxdur. Çox danış, bizdə Pərvan xanım, o çox ciddi problemdir. Uşaqlarımız öz fikirlərini ifadə edə bilmirlər. 2003-cü ildə İstanbulda 21-ci Dünya Fəlsəfə Kongresi keçirilirdi. Mən də ora qatılmışdım, magistraturada oxuyordum onda. Lütfi Kirdar sarayında. Günlərin 8 gün davam elədi. 8 gün, konferans 8 gün davam elədi. Günlərin birində avtobus gəldi, Türk dünyasında fəlsəfə adlı bir dəyərli masa. Apardılar bizi ora. Getdi, bir 200 nəfər vardı masa ətrafında. Bir oğlan çıxdı, təxminən bir 23, 24, 25 yaşında. İlahi, bir gözəl danışdı, Türkiyəli. Türkiyə-Qərb münasibətləri barədə. Türkiyə Avropa İttifaqına can atmalıdırmı, yoxsa can atmamalıdır? Bu mövzuda danışır. Professorların qabağında, böyüklərin qabağında. Orada 200 nəfərin təxminən 100 nəfər professor alim idi. O qədər ləzzət aldım. Mən dedim ki, bəlkə bu hansısa bir politoloji ixtisasda təhsil alır, nə bilim, sosioloji ixtisasda təhsil alır, sosial elmlərlə. Bitirdi, yaxınlaşdım, dedi ki, heykəl taraşdıq. Təsəvvürsünüz, heykəl taraş, o qədər gözəl. Bu nədən yaranır? Məktəbdə çox danışırlar, fikirlərini ifadə edirlər. Ailədə çox danışırlar. İcazə verir uşaq fikrini ifadə eləsin. Qarşısını almıyor. Yersiz danışsın, eybi yox. 5 yaşında uşaq yersiz danışar da. Einstein zatdır bəyə. Yersiz danışacaq, yersiz sual verəcək. Nə bilim, 15 yaşında hətta yeniyetmə lətifə deyəndə tutuzdura bilməyəcək, güldürə bilməyəcək. Yalandan da olsa gül qoy, pərt olmasın. Şəxsiyyəti sınmasın. Şəxsiyyət ver ona. Qorxma. Qorxma. Qoy, o cür böyüsün. Bəli. Danışsın, qorxmasın. İş mühitində də, indi müsahibəyə dəvət edirlər. Bəzən olur, bəzi istedadlılar müsahibədən kəsilir. Ona görə ki, ifadə eləyə bilmir. İfadə eləyə bilmir. Savadlı deyib, dərrakəlidir, dürüst uşaqdır, ədalətlidir, savadlıdır, özünü ifadə eləyə bilmir. Mən tanıyıram elərini, çox tanıyıram. Düzdür, yaxşı işləri də işləyirlər, amma nə gözəl olardı, həm də gözəl nitq olardı. Bəzi millət vəkillərimiz var, 85 ildir deputatdır, hələ də rus ləhcəsində danışır. Öz dilini öyrənə bilmir hələ. Azərbaycan dilini, öz dilini öyrənə bilmir. Biz niyə? Çünki sevmir. O rus dilini sevir.
öz dilini sevmir. Çünki. Bəzən o başqa dilləri bilməyənlər belə öz dilimizə elə bir bərbad şəklə salırlar ki, deyirsən ki, elə kaş elə xarici dildə danışardı, amma ana dilimizi Bəli, əlbəttə, elədir. Təəssüf ki, belə də olur. Elədir. Bir də Mail bəy, bayaq çox yaxşı bir məqamat oxundunuz, dediniz heykəltaraş oğlan çox gözəl nitq qabiliyyəti sərgilədi. Baxın, Azərbaycan mühitində problemlərdən biri də ailələrdə bəzilərində xilas edici sözdən istifadə eləyək. Budur ki, valideynlər uşaqların istedadlarını boğurlar, onları özləri istədikləri səmtə yönəldirlər. Belə bir məsəl var, deyir ki, istedadla istək üst-üstə düşəndə gözəl bir nəticələr ortaya çıxır. Amma bizdə valideynlər öz istədikləri yönə uşaqları göndərirlər, uşaqların istedadlarını nəzərə almırlar və nəticə olaraq da susqunluq yaranır, işinə sevgisizlik yaranır və fərd olaraq, şəxsiyyət olaraq bilmir nə olacaqdır. Səhvdir. Valideynlərin bəzən buna belə bir əsasları, arqumentləri olur ki, o başa düşmür gələcəyini. Mən bilirəm ki, başa düşürəm, düzdür. Valideynin təklif elədiyi sahə yaxşı ola bilər, gəlirli sahə ola bilər. Amma uşağın ona həvəsi yoxdursa və sən onda o həvəsi yarada bilmirsənsə, məcbur getməsin. Onsuz da onun faydası yoxdur. O gün bir dostlardan birinin çıxışını dinlədim, ləzzət elədi. O da var, deyir ki, bəzi insanın istedadı var, bir sahəyə istəyi yoxdur. Gedir ilk pulu ələ gətirəndən sonra başlayır sevməyə o sahəni. Pul ki gəldi, gəlir. İstək birləşir orada. O da ola bilər, amma olmaya da bilər. Çünki istək olmasa orada pul da qazana bilməyəcəklər təbii. Təbii ki. Və valideynlər uşaqları doğru istiqamətə yönəldəndə onların istedadlarını və istəklərini mütləq şəkildə nəzərə almalıdırlar. Verilişimizin sonuna yaxınlaşırıq. Buradan valideynlərə, valideyn olmaq istəyənlərə, namizədlərə və yaxud da ki, valideyn olmaq həvəsində olanlara müraciətiniz, sözünüz, tövsiyəniz nə olardı? Bu barədə oxusunlar. Valideynin psixologiyası barədə oxusunlar mütləq. Oxuya bilmirlərsə verilişlərə, podkastlara baxsınlar YouTube-da. Azərbaycanda yoxdursa, Türkiyədən olan psixoloqlara baxsınlar. Mütləq. Bir dəfə yox, o dönə-dönə. Bu, onların işini asanlaşdıracaq. Və sonda da istəyirəm, bayaqdan söz danışırıq da, söz. Amma sözümüz bitmədi təbii ki. Biz sadəcə sözün elə bil üstünü təmizlədik. Sözün üstü, Ramiz Röşənin söz şeiri var. Sevənlər tutdu dünyanı, sevdi, unutdu dünyanı. Mən də sevdim bu dünyanın ən gözəl sözünü aldım. Aldım sözün ağrısını, yavanını, yağlısını, neçə sözün əyrisini düzəldib düzünü aldım. Məni də yola saldı söz. Mən getdim, Pərvanə xanım, sizə qaldı söz. Yenə təp-təzə qaldı söz. Mən sözün tozunu aldım. Sadəcə. Çox gözəl. Sağ olun ki, gəldiniz, fikirlərinizi bildirdiniz. Sağ olun. Sonda isə valideynlərə sadəcə bu cümlə ilə fikrimi bildirmək istəyərdim ki, övladınızı vətən kimi sevin, vətəni sevdiyiniz kimi təmənnasız.